Bu videomuzda deməli biz elektron iş platformasında qeyri-iş şünnlərinin qeydiyyatının aparılması ilə tanış olacağıq. Belə ki, demənim administrativ bölmədən daxil oluruq qeyri-iş şünnləri. Eee, gördüyünüz kimi burada əsas 2 hissə var. Sol tərəfdə, yəni qeyri-iş şünnlərinin adları var, yəni Nazirlik kabinetinin qərarı ilə ölkə üzrə hər il qeyd olunan, yəni istər bayram, istər hüzün günləri, eee, solda onların adlarıdır. Məsələn, Novruz bayramı. Sağda isə hansı bayramı seçsək, həmin bayramla bağlı eee, il ərzində hansı tarixlərdə, hansı müddətdə həmin bayramın qeyd olunması qeyd olunur. Bunun üçün sağ tərəfdə yuxarıda əlavə düyməsini klik edirik. Ə, məsələn, bu il ə, mart ayının 20-sindən 24-ünə qədərdir rəsmi. Aha. Amma aydın məsələdir ki, burada o Nazirlər Kabineti hər bir bayram qabağı falan ə, altı bazar düşmə məsələsinə görə mən dəyişdirəyəm. Yəni o dəyişiklikləri real nədirsə, onu bura qeyd edirəyiz. Yəni indi burada bu rəsmi olandı, amma o bayrama yaxın hamımız bilirik ki, nazara kimi dəyişirəyir. O altı bazarın məsələlərinə görə əslində bunun müddəti uzun olur. Yəni daha böyük ola bilər. İndi biz daş rəsmi qaydalan gedirik və deyirik, yadda saxla. Aha. Baxın görürsüz başlama tarixi bu qeyd olundu, bitmə tarixi bu qeyd olundu. Bu il avtomatik sistem öz çıxartdı ki, siz hansı ildən ilə görə qeydiniz aparmısınız. İndi məsələn başqa bayram günü keçsə, yəni taq qadınlar günü. Görürsüz sağ tərəf boşdur. İndi qayıtsaq Novruz bayramına, görürsüz bir az əvvəl qeydiniz məlumatda yerinlərə. Məsələn qadınlar gününə martın 8-idir. Əlavə edirik. Vaidindir ki 08 03 eni olduğu kimi qeyd etməliyik və yada saxla. Bu, eee, yəni istifadə prinsipi, yəni hər hansı bir bayramın sağ tərəfdə ona uyğun bayramların qeyd olunması. İndi 2023-cü il gələndə yenidən yenə əlavə düyməsina basacaqsınız və burada uyğun tarixləri qeyd edəcəksiniz. Burada gördüyünüz əsas hissə bizim təyinat bölmə bölməmiz idi. Bir də başqa bölməmiz var illər üzrə. İllər üzrə nə deməkdir? Məsələn, siz burada təyinatə qayıdıram. Burada görürsüz, siz hər bir bayramın üzərinə vurub bilməlisiz ki, görün bu bayramın müddəti nə qədərdir, düzdür? Eee ona baxmaq üçün də belə deyək. Amma bir də var ki, siz Ümmetdə illərzində baxmaq istəyirsiniz ki, hansı məlumatları istəmirsiniz? Yəni bu illərzində burada işləən məlumatların elə illi ərzində bütün baramları siz görməyini istəyirsiniz. Yəni belə hansı günlər, qeyri-iş günləridir. Daxil oluq illər üzrəyə. Seçirik 2022-ni. Sistem buradan 2022-ni avtomatik özü çıxartdı. Niyə? Çünki hal-hazırda bazada yalnız 2022-ci il məlumatları var. Ora 2021, 2020-də daxil etsəniz, avtomatik o illər də burada çıxacaq. 2023-ü seçirik görsə çıxartdı. Novruz bayramı, başlama tarixi, bitmə tarixi. Qadınlar günü, yəni bu formada. Yəni burada iri il üzə bütün siyahıya baxa bilərsiz. Burada isə hər bir bayram üzrə siyahıya baxa bilərsiniz. Çox sağ olun.